Bu ilin icma büdcəsində 7 milyard manatdan çox qalıq yaranıb. Mansetas haber verir ki, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Aydın Hüseynov Xəzər Xəbəri açıqlamasında büdcə prognozlarına aydınlıq gətirib. Onun sözlərinə görə icmal büdcədə 7 milyard 150,2 milyon manat qalıq yaranıb. Bu isə bir il əvvələ nisbətən 2 dəfə çoxdur. 2022-ci ilin yekunları tam təhlil olunduqdan sonra icmal büdcənin qalığının yönləndirilməsi ilə bağlı müvafiq tədbirlər görüləcək.